həsrətə çox yaxın olan. Vüsalı çox uzaq qadın. Görünmürsən. Dərdi qəmi axın olan. Ürəyi buz. Sazaq qadın. Görünmürsən. Səngiyəndən sonra yağış naxış naxış. Göy qurşağı görünsə də. Görünmürsən. Utanc utanc. Baxış baxış. Xəyalımda məktəbdəki qız uşağı görünsə də, görünmürsən. Eybi yoxdur, görünmə heç. Bu hicranı sürdürməyə ərinmə heç. Uzaqlardan eşitmişəm göz yaşının səslərini. Damcı damcı. Xoşbaxt kimi görünmüsən adamları. Ürəyində ağrı, sancı. Eşitmişəm, eşitmişəm, özünü çox qınamısan. Hesab bilməz uşaq kimi xoş günləri barmağınla sanamısan. Eşitmişəm, sən də özün yıxılmısan, mən də özüm yıxıldım. Sən də mənsiz sıxılmısan, mən də. Sənsiz sıxıldım. Ürəyimdə nöqtəyikən nidalaşdın. Əvvəl axır. Elə belə vidalaşdın. Görünmədin. Görünmürsən. Görünmə heç.